Ukraynada müharibənin 52-ci günündə Xarkov yeni atəş altında. 10 dinc sakin həyatını itirib, 35 nəfər yaralanıb. Bir sıra evlərə ciddi ziyan dəyib. Kramatorskda isə güclü partlayış baş verib. Kiyev vilayətində 900 mülkü şəxsin meyidi aşkarlanıb. Bu barədə Kiyevin polis rəisi Andrey Nebitov keçirdiyi briefingdə bildirib. Onun sözlərinə görə meyidlərdən 350-si Rusiya qoşunlarının müharibə cinayətləri törətməkdə ittiham olunduğu Buçada aşkarlanıb. Rusiya Müdafiə Nazirliyi isə Kiyev hakimiyyətinin hazırda Kramatorskda həyata keçirilən təxribata oxşar növbəti təxribat hazırladığını açıqlayıb. Onun əsas məqsədi Rusiya əsgərlərinin mülki əhalini kütləvi şəkildə məhv etməsi ilə bağlı hərbi cinayətlərdə ittiham etməkdir. Öz növbəsində Ukrayna Prezidenti Volodymyr Zelenski Rusiya ilə müharibədə 3000-ə yaxın Ukraynalı hərbiçinin həlak olduğunu açıqlayıb. Zelenski növbəti video müraciətində bildirib ki, sülhün başlaması birbaşa Ukraynaya verilən dəstəyin miqdarından asılıdır. В українських та західних повідомлення, як довго може тривати ця війна. Бәзіләре бунун бір нече хафта, бәзіләре исе бір нече ил чекеҗәне дейр. Әлбәттә, мөхтәлиф прогнозлар ишетәм. Мендә бәзи күләви информация васиталарының Русия ордусының ниятләре ва имканлары, икътисадиятның потенциалы, җәмгыятьнең эмоциональ вазияты хакында дәрҗә иттиеннән кат-кат фәрклы мәгълүматлар бар. Мухарибәнең нигәдә дәвам итәчәгене сөйләмәздән әвәл бүтән бунлар нәзәр алынмалды. Про наміри і можливості російської армії. Bu arada Rusiya Avropa İttifaqının Moskvadakı nümayəndəliyinin 18 əməkdaşını persona non grata elan edib. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin yaydığı məlumatda deyilir. Açıqlamaya görə bu addım Rusiyanın Avropa İttifaqındakı daimi nümayəndəliyindən işçilərin qovulmasına cavab olaraq atılıb.